Hər kəsə salam, TV Show Magazin kanalımıza xoş gəldiniz. Müğənni Rəqsanə İsmailova və müğənni Pinhan Piriyev birlikdə toy məclisində iştirak ediblər. Toyda Rəqsanə İsmailova Pinhanın sənətinə, onun canlı oxumasına təriflər yağdırıb. Həmin görüntüləri sizlərə təqdim edirəm. Yaşım yenə də çoxdur. 27 yaşından yaşım. Yox, amma yaşına baxmayaraq, maşallah, yəni bu cavan oxuyan müğənnilər üçün də artıq sənin sözünü deyibsən. Və hər kəs səni sevir, çox gözəl ifaları var. Mən səni deyə çox istəyirəm, açıq deyim. Özüm bilirsən, mən ailəyə, ataya, anaya, valideynlərə qiymət verən, onların yanında olan, olan sevən insanların həmişə qabağında baş dəyərəm. Çünki valideynlər bizim başımızın tacıdır, atalarımız, analarımızdan başqa bizim. Düşünürəm ki, ən böyük, vacib olan bir şəxsiyyət o da valideynlərimizdir. Bilin ki, biz əgər onlara hörmət ediriksə, onların qayğısını çəkir isə, qırağda olan insanlara onu da hörmət edəcək. Ona görə səni çox istəyirəm, çünki sən Allah rəhmət eləsin, atan rəhmətə gedərə də gördüm, anaba necə qiymət verirsən görürəm. Var olasan, Allah sənə həmçə ruzumu versin, Allah sənin canını sağlayın. Mənim üçün də fərqdir, bax sizin bir səhvini bölüşdürmək. Çox minnətdarım.